Məni işimə qaytarın. Cənab nazirim, kömək gözləyirəm sizdən. Məni öz işimə bərpa edin. Məni yenidən işimlə təmin edin. Mənim günahım nədir ki? Mənim günahım yalnız və yalnız 22 illik əmək fəaliyyətimi bax beləcə məhv etməklə, Elmira Səfərova məhv etməklə məni işdən azad etdi. Kanalımıza müraciət edən Şirvan şəhəri 3 saylı Yasəmən Uşaq Bağçasında 22 ildir ki, müəllimə kimi fəaliyyət göstərən Müsalə Əhmədova, Bağça müdürü Elmira Səfərovanın və Bağçanın təsərrüfat müdürü Ayda Abdullayevanın qanunsuz hərəkətlərinə göz yummadığı üçün işdən azad olunur. Göstərilən şəxslərlə bağlı Baş Prokurorluğa, Təhsil Nazirliyinə və bir çox orqanlara müraciət edir. Bundan sonra Baş Prokurorluğun göstərişi ilə Maliyyə Nazirliyi tərəfindən yoxlama gəlir və 16 min manat vəsaitin mənimsənildiyi ortaya çıxır. Lakin Baxça müdiri ilə bağlı heç bir tədbir görülmür. Füsalə Əhmədovanın şikayətlərinə baxılmadığı üçün Təhsil Nazirliyinin önündə etiraz edir. Ətraflı video müraciətdə. Mən Əhmədova Füsalə, Hüseyin Ağa qızı, Şirvan şəhərinin 3 saylı Yasəmən uşaq bağçasında 22 il idi ki, müəllimə işləyirdim. 22 ildə orada Yeni Azərbaycan Partiyasının təşkilat sədri olmuşam. Mənim şikayətim bağçanın müdürəsi Səfərova Elmiradan və bağçanın təsərrüfat müdürü Ayda Abdullayevadandır. Mən 2021-ci il iyun ayının da Elmira Səfərovanın bağçada etdiyi qanunsuzluqlardan ən başlıcası Elmira Səfərovanın bağçı körpə uşaqlara ərzağın düzgün verilməməsi haqqında və bağçaya uşağı 200-300 manata götürülməsində və aylığı 10-15 manata yığması haqqında başda cənab prezidentim olmaqla bütün qurumlara, eyni zamanda da baş prokurorluğa müraciət etdim. Mənim müraciətim əsasında 2021-ci il avqust ayının 16-sında Yasəmən Uşaq Bağçasına Baş Prokurorluğun göstərişi ilə Maliyyə Nazirliyindən yoxlama gəldi. Maliyyə Nazirliyindən yoxlama gələrkən bu qadının bütün qanunsuzluqları üzə çıxdı. Dövlət əmlakına mənimsədiyi 16.117 manat və onun 25%-ını bu qadın dövlətdən oğurladığı, cinayətkar bir qadın dövlətdən oğurladığı, yəni uşağın da mənimsədiyi pulu yenidən dövlətə ödədi. Demək olar ki, cənab prezidentim, sizin şüarınıza zid çıxdı. Sizin şüarınıza zid çıxdı bu qadın. Ulu öndərimiz Heydər Əliyev hər zaman demişdir ki, uşaqlar bizim gələcəyimizdir. O isə uşaqlar bizim gələcəyimizdirə son qoyub körpələrin yeməyini yedi, körpələrə yəni xain baxdı. Hələ də nədənsə bu qadın öz vəsvəsindədir. Mən dəfələrlə qurumlara müraciət etmişəm. Mənim qurumlarıma Şirvan şəhərində baxan yoxdur. Cənab nazirim Emin Əmrullayev. Şirvan şəhərində hara müraciət etmişsiniz? Şirvan şəhərində baş prokurorluğa müraciət etmişəm. Nə cavab gəlib? Mənə dedilər ki, orada yaxşı eləyib, yiyib, ödəyib və yerində də vəzifəsində də mənə oranın mavini, prokurorun mavini Vüsal Musayev müraciət etdi. Dedi, yaxşı eləyib, yiyib, ödəyib. Sən kimsən ki, sənə biz məlumat verək ki, o qadının ödədiyi pulu hansı büdcəyə ödəyib? Onu dövlət bağışlayıb. Mən də sualımda dedim ki, dövlətin bağışladığı bir vəsaiti mənə göstər. O mənə dedi ki, mən sənə elə bir söz demişəm, dövlət bağışlayıb. Sən mənə şər atırsan. O qadın indiyə qədər də cənab prezidentim, cənab nazirim, indiyə qədər də vəzifədədir və vəzifədə olaraq həmin qanunsuzluqları yenə edir. Və həmin qanunsuzluqları edə də yenə də onu vəzifədə nədənsə saxlayırlar. Onun arxası dayağı Şirvan şəhərində onun yeznəsi Sosial Müdafiə Fondunda işləyən Vasif müəllimdir. Onun arxası dayağı yeznəsi. Hər hansı qurumada gedirəm, mənə birinci bu sualı verirlər. Soyadım bilmirəm, kürəkənidir. Hər hansı Şirvan şəhərində qurumlara gedirəmsə, mənə birinci o sözü deyirlər ki, o Vasif müəllimin qaynənəsidir, biz ona güldən artıq söz deyə bilmərik. Dəfələrlə mən, bütün qurumlar bu sözləri mənə müraciət edir və hətta Şirvan şəhərinin icra hakimiyyətinin birinci mavini Aynur xanım Pərzəliyeva ilk dəfə mən bu qadından şikayət verəndə o mənə xahiş etdi ki, müəllimə, biraz şikayətini yumşat, bu qadının tutulma ehtimalı var. Mən də başa düşdüm, anladım, dedim, eybi yoxdur. Qoy tutulmasın, ancaq dedim, Aynur xanım, xahiş edirəm.
istintak sona çatan kimi bu kadın işten azad olunsun. O mənə söz verdi ki, arxan ol müəllimə, istintak başa çatan kimi o kadın azad olunacaq. Lakin 2021-ci il dekabr ayında buna son qoyulub. Bu kadının istintakına son koyulub, xitam verilib, hələ ki öz vəzifəsindədir. Ən əsası da şikayətim cənab nazirim, cənab Emin Əmrullayev, cənab prezidentim, sizə haykırıram, sizə yalvarıram, xahiş edirəm. O kadın vəzifədə qaldı, mən isə öz 22 illik əmək fəaliyyətimi... Sizin işdən azad edilməsinin səbəbi, siz onun bəzi faktlarla... Bəli, bəli, bəzi faktlarını yox. Baxçada ən başlıca uşağın yeməyinin yeməsini, ən başlıcası uşağın yeməyinin yeyintisini, yəni mən yeməyinin yeyilməsini mən müraciət etmişəm. Həqiqətən də bu təsdiqin də tapdı. 2015-ci ildən o qadın o baxçada işləyə-işləyə, şənbə günlər, heç bir zaman, o qadın heç bir zaman 6-cı günlər uşaq yazıb, ancaq onun ərzağını Elmira Səfərova və Ayda Abdullayeva özləri mənimsəyib, öz şəxsi evlərini aparıblar. Bu, öz təsdiqini baş prokurorluqda da tapdı. Yəni ki, bilindi ki, həqiqətən bu qadınlar bu qanunsuzluqları ediblər. Həqiqətən də. Mənim tələbim odur ki, xanım, mənə hal-hazırda bu deyil ki, Elmira Səfərova 22 illik fəaliyyətimi işdən azad edib. Mən cənab prezidentimə, cənab nazirimə müraciət edirəm, xahiş edirəm. Məni yenidən işimə bərpa etsinlər. Mənim günahım nədir axı, neynəmişəm ki mən? Mənim günahım yalnız bir günahım var ki, o da yalnız bir günahım var ki, o da körpələrin yeməyini yediyinə görə Elmira Səfərova və Ayda Abdullayeva eyni zamanda da o baxçada 2015-ci ildən bəri gecə gözətçisi yox idi. Şəxsən mənim şikayətimdən sonra ora gecə gözətçisi təyin olundu. Yəni uşaqların qanunsuzluqları qorundu. Mənim günahım nədir ki, bu qadın məni işdən azad edib. Qadın. Nəticəsi də odur ki, xitam verilib, işinə xitam verilib. Nə səbəbə? Nə səbəbə? Bilmirəm, onu Şirvan Şəhər Prokurorluğundan soruşaq. Görək, nə səbəbə verilib? Adi bir insan bir toyuq uğurlayırsa, onu iş kəsirlər. Bu boyda dövlətin əmlakını mənimsəyib bu qadın. Prezidentimizə qarşı zid çıxıb. Necə bu qadını işdə saxlamaq olar? Mən tələb edirəm, baş prokuror Kamran Əliyevdən yenidən bu işə baxılsın. Tələb edirəm, cənab prezidentim, göstəriş verin baş prokurorluqda bu işə yenidən baxılsın ki, bu qadın necə işində qala bilər? Bu qadın niyə tutulmayıb? Mənə icra hakimiyyəti xahiş etmişdi ki, tutulmaq. Amma indi mən tələb edirəm. Əgər işimdən çıxmışamsa, heç bir zamanda mən şikayətimi şəxsən cənab prezidentimin şüarına arxalanıb bu şikayəti vermişəm ki, hardan məmur öz başınalığı görsəniz, dərhal mənə xəbər edin. Mən bunun üçün bu şikayətimi vermişəm. Cənab nazirim Emin Əmrullayev, sizdən artıq dərəcədə xahiş edirəm. Təhsil nazirliyi heç qəbulunda olmuşsunuz mu? 8 dəfə şəxsən Elmira Səfərovaya görə bu təhsil nazirliyin qəbulunda olmuşam. Mənə ancaq bu sözü deyirlər ki, qanunu yoluna hər bir şey öz qanunu tapacaq. Hətta mən prezident aparatında Fərəx xanım Əliyevanın qəbulunda da olmuşam. Yəni o qəbuluna çata bilməsəm də Məhərrəm müəllimlə, orada Yaşar müəllimin qəbulunda oldum. Həqiqətən də Fərəx xanımın da qarşısında baş əyirəm. Yazılı surətdə mən ərizə ilə ünvanlandım. O mənim şikayətimə baxdı. Yəni mən Səlyan Şirvan regionala çağırdılar ki, siz Fərəx xanıma ərizə müraciət etmişsiniz. Gəlin yenidən izahat verin. Fərəx xanım, sizə mən verdiyim ərizəyə görə bu xanım daha da qərəzləndi. Qərəzli şəkildə yəni məni işdən çıxartdı ki, sən get şikayətini geri götür. Mən də heç bir zaman şikayətimi geri götürməyəcəm. Xahiş edirəm Fərəx xanım, hörmətli cənab prezidentim, cənab nazirim, xahiş edirəm sizdən. Niyə şikayətimi geri götürməliyəm ki? Mən vicdanımla vermişəm o şikayəti ki, ancaq uşaqlar ac qalmasın. Mən sırf uşaqlara görə, yəni əlimi vicdanımın üzərinə qoyub şikayət vermişəm. Bu qadın mənə kollektiv vasitəsilə göstəriş verirdi ki, ərzəni dala götür. Ərzəni dala götürməsən, səni kollektiv əli ilə də vuracaq. Ərzəni geri götürdün? Xeyr, bugünkü günə qədər də xanım şikayətçiyəm. Bugünkü günə qədər də şikayətçiyəm, heç bir zamanda ərzəmi geri götürməyəcəm. Ona görə götürməyəcəm ki, mən haqlı bir müəlliməyəm, 22 ilin haqlı bir müəlliməsiyəm ki, mənim etdiyim şikayətlər öz qanunu tapıb.
Yəni ki, həqiqətən də bəli, öz qanunu tapıb xanım. 3 maddə ilə bu qadına cinayət işi açılıb. Bəs sübutlar var ki, əgər mən haqsız olsaydım, yəqin ki, məni yəni haqsız olsaydım bunu etməzdilər. Bəli xanım, yenidən işə bərpa olunmağımı istəyirəm. Vətəndaş Füsalə Əhmədovanın şikayəti ilə bağlı Təhsil Nazirliyi hər hansı bir açıqlama verməyib.